Azərbaycan opera müğənnisi, pedaqoq, Azərbaycan SSR xalq artisti, Azərbaycan SSR dövlət mükafatı, şöhrət və şərəf, istiqlal ordenləri laureatı, Qasımova Xuraman, Əkrəm qızı, 1951-ci ildə 6 iyunda Bakıda doğulub. Əslən Salyan rayonundandır. 1975-ci ildə Azərbaycan Dövlət Konservatoriyasını bitirib. 1976-cı ildən Azərbaycan Opera və Balet Teatrının solistidir. Əsas partiyaları Səlma, Nigar, Mimi və Müzeyyətda, Aida, Tatyana, Xurşudbanu Natavan və s. Xuraman Qasımova ifaçıların 5-ci Zaqafqaziya müsabiqəsinin Vokalistlərin Glink adına 7-ci Ümumi İttifaq müsabiqəsinin və Maria Callas adına Beynəlxalq müsabiqənin eləcə də ifaçıların Çaykovski adına 8-ci Beynəlxalq müsabiqənin laureatıdır. Mən ki, gözəl deyildim. Həyat bizi sınayır kimi kinofilmlərə çəkilib. 1982-ci ildən Bakı Musiqi Akademiyasında dərs deyir. Hara gedir belə, haça belli dəvələri gedir nazlana-nazlana, atlarının dırnağında yollar tozlana-tozlana. Anaların ağzında yaşmaq, kurcunların hər gözündə bir uşaq, asta-asta, yumuşaq-yumuşaq, bu köç hara gedir belə. Əsrlərin o başından sürüb gəlir, dünyanın hər üzünü görüb gəlir. Beləcə yanımızdan keçib, canımızdan, qanımızdan keçib, bu köç hara gedir görən. 1993-cü ildən solo oxumaq kafedrasının müdiri, 1996-cı ildən professor, 1994-cü ildən İstanbul Dövlət Universiteti konservatoriyasının professorudur. Bir sıra xarici ölkələrdə, Bolqarıstan, Malta, Fransa, Avstriya, Norveç, Türkiyə, Finlandiya və s. ölkələrdə çıxış edib. Ataların gücü, babaların ağlı qaldı bizə. Anaların laylası, nənələrin nağlı qaldı bizə. Nəğmələrin bəmi, zili qaldı. Nizami, Füzuli qaldı bizə.